Diri toyuq daşıyan yük avtomobili idarə etmədən çıxaraq aşıb. Nəticədə içərisində toyuqların olduğu yeşiklər asfalta tökülüb. Hadisə ilə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi də məlumat yayıb. Kanal 13 xəbər verir ki, hadisə ilə bağlı qurumdan reporta bildirilib ki, bugün səhər saatlarında Bakı dairəvi bir avtomobil yolunun Bakı-Quba Rusiya ilə dövlət sərhəddə avtomobil yoluna birləşən hissəsində ağır yol nəqliyyat hadisəsi baş verib. Yolla hərəkət edən yük maşınının sürücüsü idarə etməni itirərək yoldan kənara təqribən 10 metr hündürlükdən biləcəri enişindəki yolu aşıb. Nəticədə sürücü ağır bədən xəsarətləri alıb, təcili olaraq xəstəxanaya çatdırılıb. Qəza nəticəsində deformasiyaya uğramış yük maşını yolun hərəkət hissəsindən qaldırıcı kran vasitəsilə kənarlaşdırılıb. Qəza zamanı yol təsərrüfatına da ziyan dəyib. Yol kənarında olan əyri xətli dəmir tirlər, yol nişanı və məlumat verici lövhə sıradan çıxıb. Qəzanın fəsadlarının aradan qaldırılması və yol ilə avtonəqliyyat vasitələrinin hərəkətinin təmin olunması üçün əraziyə agentliyin canlı qüvvəsi cəlb olunub. Xoşbəxtlikdən qəza zamanı yük maşınının açdığı hissədə başqa avtomobillər olmayıb.